Ölkəmizdə may ayının 31-dən etibarən karantin rejimi ilə bağlı bəzi məhdudiyyətlər aradan qaldırılacaq. Bu barədə keçirilən operativ qərargahın briefingində məlumat verildi. Prezidentin köməkçisi, Prezident Administrasiyasının İqtisadi Məsələlər və İnnovativ İnkişaf Siyasəti Şöbəsinin müdiri Şahmar Mövsümov hazırda Azərbaycanda koronavirusla bağlı vəziyyətin gündəlik yoluxmaların sabitləşdiyini, xəstəxanalarda olan xəstələrin sayının azaldığını bildirdi. Bütün bunlar bizə imkan verir ki, biz növbəti yumşalmalara, karantin rejiminin yumşalmalarına gedək. Beləliklə, operativ qərargahın məlumatını sizin diqqətinizə çatdırıram. 31 may tarixindən başlayaraq Azərbaycanda açıq məkanlarda maskanın taxılması tələbi ləğv olunur. 31 may tarixindən Bakı metropolitenin fəaliyyəti bərpa olunur və metronun fəaliyyətində təbii ki, deməli, müvafiq qaydalara uyğun olaraq maska, məsafə və dezinfeksiya tədbirləri mütləq tələb olunacaqdır. Və nəhayət 31 may tarixindən regionlar arası ictimai nəqliyyatın fəaliyyəti bərpa olunur, burada da xüsusi qaydalarla maska, məsafə və dezinfeksiya tədbirləri. Eyni zamanda gələcək dövr üçündə artıq qərarlar qəbul olunub, onları da sizin diqqətinizə çatdırıram. 10 iyun tarixindən ibadət məsələlərinin, ibadət yerlərinin fəaliyyətinə icazə veriləcək, müvafiq məhdudlaşmalar nəzərə almaqla, yenə də maska, məsafə və say hədlərində məhdudiyyətlər olmaqla. İri ticarət mərkəzlərinin fəaliyyəti 10 iyundan bərpa olunur və burada da müvafiq tələblər tətbiq olunacaqdır, maska, məsafə, dezinfeksiya. Çimərliklərin fəaliyyətinə icazə veriləcək 10 iyun tarixindən. Burada da müvafiq ötən il bildiyiniz kimi qaydalar tətbiq olunurdu və həmin qaydalar da bu ildə tətbiq olunacaqdır. Və nəhayət sonuncu çox önəmli bir dəyişiklik idman və sağlamlıq bərpa məsələlərinin fəaliyyətinə icazə veriləcək. Şahmar Mövsümov həmçinin bildirdi ki, əhalinin 10%-nin vaksinasiya olunması və 18 yaşdan yuxarı hər kəsin peyvənd oluna bilmə faktlarını nəzərə alaraq ölkəmizdə yeni COVID pasport sənədi tətbiq olunacaq. Bu sənəd isə 2 sertifikatdan ibarət olacaq. Birinci sertifikat peyvəndləşmə sertifikatıdır. Yəni bütün vətəndaşlar hansı ki 2 peyvənd artıq alıblar, onlara deməli e-gov portalında xüsusi bir vaksinasiya sertifikatı formalaşdırılır. Həmin sertifikata hər bir vətəndaş e-təbib tətbiqi vasitəsilə çıxışı var və eyni zamanda da e-gov vasitəsilə onu çap eləyib şəkil forması, yəni kağız formasında da özündə saxlaya bilər. Hər iki sertifikatın üzərində QR kod mövcuddur, yəni o elektron vasitəsilə elektron yoxlanılma imkanına malikdir. İkinci sertifikat isə immunitet sertifikatıdır. Bu da xəstələnib sağalmış insanlara tətbiq olunur. Çünki bildiyiniz kimi onlara müəyyən dövr ərzində vaksinasiya tətbiq olunmur. Ona görə də immunitet sertifikatı da deməli COVID pasport kimi hesab olunur. Beləliklə COVID pasport ya vaksinasiya sertifikatı və ya immunitet sertifikatı hər ikisi birlikdə COVID pasport adlandırıldıqda bunların birinin mövcud olması ilə sağlamlıq, idman sağlamlıq obyektlərinə girişə imkan veriləcəkdir. COVID pasportu olmayan insan, yəni vaksinasiyadan keçməmiş və yaxud sağalıb, xəstələnib sağalmış olmayan insanlar hələlik idman sağlamlıq bərpa obyektlərinin istifadə xidmətlərindən istifadə edə bilməyəcəklər. Bu ilkin deməli COVID pasportun tətbiqi məhz yalnız idman sağlamlıq mərkəzlərində tətbiq olunacaq. Amma gələcəkdə COVID pasportu olan şəxslərin digər xidmətlərə də çıxışı icazə veriləcək. Bu söhbət konsertlərdən, teatrlardan, kinoteatrlardan və nəhayət toylar və digər şənliklərdən gedir. Təbibin departament müdürü Yaqut Qarayeva isə bildirdi ki, hazırda ölkəmizdə yoluxma sayı 10%-dən aşağı düşüb.
18 yanvar tarixindən başlayaraq bu günə qədər biz artıq 2 milyona yaxın doza vaksin vurmuşuq. Bunların içində daha çox bizim üçün önəmli olan ikinci dozanı tamamlayan vətəndaşlarımız olduğu üçün bu rəqəmə də biz nəzər yetiririk. Bugün biz artıq 850 mindən çox ikinci dozanı, yəni vaksinasiyanı tamamlamış vətəndaşlarımız var. Bu da çox önəmli rəqəmdir bizim üçün. Vaksinasiya haqqında bir məlumatı da qeyd etmək istəyirəm. Çox önəmli bir məlumatlardır. Bugün Azərbaycan dünyada bəlkə də nadir ölkələrin sırasındadır ki, əhalisinin sayına, uşaqları nəzərə almasaq, əhalisinin sayına yetəri qədər vaksin var ölkəmizdə. Yəni, hər zaman bu sual bizə verilir. Vaksin sayıyla heç bir problemimiz yoxdur. Bundan əlavə olaraq bizim bugün seçim imkanımız var. Hər birinizin, hər birimizin seçim imkanımız var. Bugün Azərbaycanda 3 şirkət tərəfindən istehsal olunmuş 2 növ vaksin var. Yəni, həm inaktivasiya olunmuş vaksinimiz var. Həm Vektor platformunda hazırlanmış 2 vaksinimiz var və bundan əlavə olaraq 3-cü bugün mövcud olan mRNA dediyimiz vaksinimizi də biz gözləyirik. Pfizer BioNTech vaksini, yəni irəli günlərdə Azərbaycana gətiriləcəkdir və bununla belə mövcud olan koronavirusa qarşı mövcud olan, dünyada istifadə olunan, Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən təsdiqlənmiş vaksinlərin demək olar ki, hər biri Azərbaycanda əl çatandır. Və buna görə də biz yenə də hər kəsə müraciət edirik. İstədiyiniz, könüllü şəkildə seçdiyiniz vaksini gedib vurdura bilərsiniz. Çox önəmli rəqəm müqayisəsini yenə qeyd etmək istəyirəm. Bir il ərzində ümumi yoluxma sayıları 300 mindən çoxdur biz deyirik. Yəni 300 mindən çox vətəndaşımız canlı virusla rastlaşıb immunitet qazanmışdır. Amma yanvar ayından bu günə biz artıq milyonla, yəni 1 milyona çatan vətəndaşımıza immunitet qazandırmışıq vaksinasiyayla. Çox böyük burada bir fərqlər var. Və biz unutmamalıyıq ki, canlı virusla rastlaşdığımız zaman xəstəliyin necə keçəcəyini, kəskinliyini və xüsusən də xəstəlikdən sonrakı fəsadları biz hələ də tam axıra qədər bilmirik. Yaşından asılı olmayaraq fərqli fəsadlarla və fərqli ağırlaşmalarla üzləşə bilirik. Ona görə də hər birimiz vaksinasiya olunaq və bu müsbət dinamikamız davam eləsin. Çox sağ olun. Yaqut Qarayeva həmçinin bildirdi ki, qadınlar arasında yoluxma daha çoxdur. Yaş qruplarına gəldikdə bir il ərzində dəyişiklik olmayıb. Ən çox yoluxma yenə də 20-69 yaş arası qruplarda olur.